Lətfə, bayaq da ürəyim partlayır. Qurbanım, hamısı qızıldı bunların. Bunların hə, hamısı qızıldı. Gör, görə bir, heç olmasa elə belə keçirdək barmağımıza buyur, görək də. O uzunu, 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 qaranı. Bu xüsusi üzüydü ya. Bu hardan gəlir? Hədəf klipinin... Hədəf klipində mən onu giymişdim və mənə çox uğur gətirdi və ondan sonra da hər zaman demək olar ki, barmağım. Bəs bunlardan hansı özəldir? Belə daha doğma, nəsə bir tarixçəsi? Bunlardan çoxsu mənim üçün çox özəldir. Bu niyə mənim üçün özəldir bu qədər? Çünki, məsələn, bunlar nənəmin nişan üzüyüdür. Nənənin nişan, o vaxtdan qalma. Atamın nişan üzüyü, anamın nişan üzüyü. Sən nə danışırsan? Bəli, bunlar o üzüylərdir. Nənəgil milyonçu falan olmamışdır. Nənəmgil balaxanlılar. Babası, yəqin ki, çox varlıydı. Bəli, çox varlıydılar. Çox imkanı ailədə doğulmuşdu. Və yəni demək istəyirəm ki, bəli. Mən görüb götürmüş qadına. Maşallah. Bəs indi bunların üçü də, bütün üç dənə nişan üzüyü var da barmağında. Bunlar uğur gətirmək üçün yeni evliliyə, yeni görüşlərə, yeni sevgilərə açıq olmaq üçün də yoxsa nədir? Bu belə sevgi çağırır. Sevgi, əslində sevgini biz normal həyatda da çağıra bilirik. Bunlar sevgi üçün deyil. Bunlar sadəcə mən ümumiyyətcə aksesuar çox sevirəm. Gündəli həyatda da, sport geyimimdə də sadəcə əlbəttə ki, mən bilirəm onun qədərini. Məsələn, bilirəm ki, bura birini də taxsədim, o artıq artıqdır. Amma belə normadır. Amma bilirəm ki, bu normadır. Və yaxud neyinə taxmaq olar, neyinə. Mənə hətta biz efirə də çıxandı iləndə, mənə görəm ki, yazılar ki, bu qədər aksesuar taxıb da bir dənə səhv eləməmək və çox sevirəm aksesuarı da. Amma o deyəsən, Türkiyədən gəlmədi sağ qolunda. Bu, Türkiyədən gəlmədi. Yəqin nişan, evlilik dövründə olandı. Bəli, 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 o dönəmdə olan bir şeydir. Həmən bilinir, bax, dizaynından, rənginlə falan, həmən bilinir. Çox sevirəm və o yüzdən də çox taxıram. Amma, məsələn, bu... Yalnız qızıl taxırsan, deyəsən. Gümüş falan yoxdur və bizuteri yoxdur. Sevirəm, qızılı çox sevirəm. Şərq qadınıdır da. Sevirəm.